Azerbaycan'da 9 yeni koronavirüs enfeksiyasına yoluxma faktı qeydə alınıb. Nazirlər Kabineti yanında operativ qərargahdan BİK AZ'a verilən məlumata əsasən xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan pasiyentlər özlərini normal hiss edirlər. Səhhətləri stabildir. Hazırda Azərbaycanda 42 nəfər aktiv koronavirus xəstəsi xüsusi rejimli müəssisələrdə həkim nəzarəti altında saxlanılır. Onların müalicəsi ilə bağlı müvafiq tədbirlər davam etdirilir. Bir daha vətəndaşlarımızı şəxsi gigiyena qaydalarına, Ümumdünya Səhiyyə Təşkilatının Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə ciddi riayət etməyə çağırırıq. Vətəndaşlardan özünə təcrid tədbirlərinə uyğun davranmaq, yalnız ciddi ehtiyac yarananda evdən çıxmaq, digər şəxslərlə minimum kontakta olmaq, insanların sıx toplaşdığı yerlərə getməmək və digər qaydalara əməl etmək tələb olunur.